Yaman darıxıram yenə bu axşam. Yenə də xəyalın gözümdə bitib. Bəlkə daha dönüb mən sən olmuşam. Sənsiz nə vardısa yadımdan itib. Gözlərim bir şirin yuxuya həsrət. Sənli xatirələr uyutmur məni. Bilirsən, bilirsən ay ömrüm nədədir dəhşət? Daha xəyalım da unutmur məni. Gecələr ağrılar artan olurmuş. Gecə vahiməsi ağırmış yaman. Sənsiz gecələr də üzə dururmuş. Sabahlar açılmır. Keçmir ki zaman. Daha taqətim yox. Gücüm də yetmir. Sənsizlik səbrimi alıb əlimdən. Bəs niyə? Bəs niyə xəyalın gözümdən getmir? Özündən bir soruş. Mənim dilimdən.